çalışmaları riyazi silsələsindən 18-ci çalışma. A-nın kosinus A-ya bərabərdir B-nin kosinus B-yə olduğunu bilərək A tərəfinin B tərəfinə bərabər olduğunu isbat etməliyik. Bu sual altında. Gəlin isbatımıza belə başlayaq. Biz bilirik ki tərəfin qarşı bucağının sinusla nisbəti sabitdir. Yəni nə demək istəyirik? A'nın sinus A'ya nispeti, B'nin sinus B'ya nisbətinə, o da S'nin sinus S'ya və o da beraber yer. Bildiğiniz ki, sinus artıyarının artı söhbət gedir. Mən bu ikisini istifadə edəcəm. Hər iki tənlikdə mən B ilə kosinusanın yerini dəyişirəm. Burada isə B ilə sinusanın yerini dəyişirəm. Yəni orta ədədlərin yerini dəyişirəm. Onda belə düşür ki, mən birinci də yerni dəyişsəm, alacam orada a-nın bəyə nisbəti bərabərdir cosinus a-nın cosinus bəyə nisbətin. a-nın bəyə nisbəti, nisbəti. yerinə də ikinci də alacam ki, sinus a-nın sinus bəyə nisbəti. Nəzər olsa ki, sollar bərabərdir, deməli sağlar da bərabərdir. Onda sinus a-nın sinus bəyə olan nisbətidir. Qarabağdə cosinus A-nın, cosinus B-yə olan nisbəti. nisbəti. Burda da eyni prinsiplə hərəkət edəyək, orta hədləri yerinə dəyişərik. Onda sinus A-nın sinus B-yə ha, ah, düz isə cosinus A-ya yerin dəyişmədim. Cosinus A-ya -yə nisbəti, yəni bu ikisini yerində dəyişirəm belə sinus b-nin kosinus b-ya nisbətinə bərabər olmandır. Nəzərə alsaq ki, eyni bir bucağın sinusunun kosinusla nisbəti həmin bucağın tangensini verir. Onda deməli tangens bucaq a bərabərdir tangens bucaq b-yə. Tangenslərin bərabərliyinin mümkünlüyü bilirsiniz ki, 45 dərəcədə. Tutaq ki, mən düz istəyirəm, həmin bucaqların bərabərliyində mümkündür. Bir a b-yə bərabər olarsa mümkündür. Bir də hər 180 dərəcədən bir yenə də bərabər ola bilərlər. Həcq onda nəzərə almaq lazımdır ki, bizdə üçbucağın daxili bucaqlarının cəmi 180 dərəcədir. Mən hər hansı bir bucağın üzərinə 180 dərəcə gəlmiş olsam, orada elə bir bucaq artıq mümkün deyil. Onda yeganə hal ki, tangens A üçbucaq çərçivəsində tangens B-yə bərabərdir. Onda belə də çəkilər A bucağı B bucağına bərabərdir. Buradan da alınır ki, əgər bucaqlarımız bərabərdirsə Məsəl üçün A qarşısında bura. A bucağıdır, B qarşısında vurum. B bucağıdır, buda olsun C bucağıdır. Əgər bucaqlarımız bərabərdirsə, onda birlik ki bərabər bucaqlar qarşısında bərabər tərəflərduracaq. Burdan da alarıq ki elə A tərəfi bərabərdir C tərəfinə. Bunu da isbat etmək tələb olunur.